Bizi əhatə edən hər nə varsa, hamısı mədəniyyət. Amma bizim mədəniyyət anlayışımız fərqlidir. Bizim üçün məşhur olmaq da fərqlidir. Çünki onların profilinə real baxmağı bacarırıq. Salam. Real TV-də Azərbaycanın xalq artisti, əfsanəvi və mən deyərdim ki, unikal qaboy ifaçısı Kamil Cəlilovun profilidir. Kamil müəllim, xoş gördük profil layihəsində və Real TV-də xoş gördük. Çünki ilk dəfədir ki, siz bizim kanaldasınız. Kamil müəllim, bizim sizinlə görüşümüz elə bir dövrə təsadüf eləyir, elə bir tarixə təsadüf eləyir ki, Azərbaycanda, Bakıda baş vermiş faciənin, o qanlı hadisələrin 30 illiyini qeyd edirik. Və təbii ki, 20 yanvar deyəndə Azərbaycan xalqının yaddaşına, Azərbaycan xalqının beynində birinci bəlkə də gələn adlardan biri Kamil Cəlilov olur. Və onun əfsanəvi, mən deyərdim ki, zəmin xarəsi olur. Kamil müəllim, gəlin biraz tarixdən danışaq. Necə oldu bu zəminxarə yarandı? Bu zəminxarə elə bir ağır muğamdır ki, o insanların onu dinləyəndə biraz elə bil ki, Allaha dualar eləyir. Allahdan kömək istəyir. Təhsinlik verir sənə. İnsanlara təskinliyi verir. Mən onda onu elə yanvar hadisələri vaxtında belə bir şey fikirləşdim ki, onu mən yaradam, insanların elə bil ki, bunları üzərinə su çəpilsin, çəpilsin. İnsanlar onu hiss eləsinlər ki, yəni onun Yəni, özür istəyirəm, zəminxarə əvvəl çalırdınız, yəni 20 yanvara qədər. Amma 20 yanvarda gedən versiya yeni versiyaydı, eləmi? Yoxsa necə? Mən onu yeniləşdirdim. Çünki mən çaldıqlarım elə bəziləri elə bilirlər ki, elə götürdüm, vəssalam çaldım. Onu mən elə bir çərçivəyə çaldım ki, cəmatın ürəyinə bir rəhimlik gəlsin cəmat. Bunu özünü onunla sakitləşdirirdi. Elə bil ki, bütün o ki şəhidlər ki oldu ya o vaxt, 90-cı ildə. Sonra Xocalı hadisələri başladı. Mən biraz da coşdum, biraz da mən onu təkmilləşdirdim. Xocalı hadisələri dövründə biraz da təkmilləşdirmişsiniz. Ondan qabaq da eləmişdim. Biraz da sonra onu, mənim 3 dənə zəminxarəm var orada. Radioda. 3 dənə belə. Bunları mən elə hərəsinə mənə elə bir zövq, Allah-u Teala mənə elə bir həvəs verdi ki, onu mən bir əzdə təkmilləşdirdim, bir əzdə dərinləşdirdim. Onun üçün o axırıncı zəminxarəni mən deməli, yanvar hadisələrində başladım çalmağa. Verdilər efirə, cəmat biraz sakitləşdi, elə bir su səpildi xalqın üzərində. Bu gündə o kifayət qədər insanların yaddaşındadır və mütəmadi olaraq biz faciənin anım demək tarixlərində biz onu efirlərdən və digər media vasitələrindən eşidirik. O yanvar hadisələri düzdür, bütün xalqımıza çox mənfi təsir elədi. Həmçində mənim özümə çox bir, mən görürdüm bu insanların qırılmağını, mən dözə bilmədim. Mən dedim ki, mənim silahım yoxdur ki, mən gedim düşmənin üzərinə. Bəs mən nə səhər eləyim, nə cür eləyim ki, mən bunu
ürəyim biraz sakitləşsin. Mən başladım bu muğamları təzələdim. Qabaq çalmışdım. Secahım var ki, məsələn, bir həkim mənim pərəstişarlarımdandır. Deyir ki, ey həkim, olsaydım yerinə sənin, musiqi olardı, reseptim mənim. Birinə yazardım tar dilində şur, birinə yazardım kamanda mahur, birinə yazardım neydə dücahı, xəstəni sağaldar, kamil secahı. Aha, yəni elə bu zəmixarə dəstində millətin bir dərmanı oldu. Bəli, bax, bunlar o vaxt yarandı. Mənim haqqımda nə qədər şairlər, şeirlər yazıblar, nə qədər canvar hadisələrində sözlər deyildi. Məni inandırın ki, nə qədər zənglər olurdu mənə. Kimlər zəng elədi sizə Zəmixariyə görə? Hansı məşhur simalarımız sizə öz təşəkkürünü bildirdi? Bəxtiyar Vahabzadə. Birinci məni Bəxtiyar Vahabzadə təşəkkür elədi. Zəmixariyə görə? Zəmixariyə görə. Ondan sonra televiziyada görüşdü onunla. Dedi, eşq olsun, eşq olsun sənə, ay Kamil. Çox gözəl. Secahımı da eşitmişdi. Sonra ikinci dəfə secahımı eşitdi. Deyirdi ki, sənin secahın deyir, deyir ki, Şamilin secahında alışıb yanan ürək bu yanğıya isyan edən bir fəryat çırpınır. Belə bir şey yazmışdı, şeir yazmışdı mənim secahım. Mən bütün muğamları elə-belə çalmamışam. Onların hamısının məqsədi, uyğunluğu var. Bunu nə üçün çalmışam mən, nəyə görə? Məsələn, görürəm ki, mən insanların vəziyyətini görəndə mənə təsir edir axı. Əlbəttə, insanlar faciə yaşayır, eyni zamanda mübarizə aparmaq istəyirlər. Mən yaşayıram, bəli. Ona görə mən sözlə deməsəm də şair deyirəm axı. Amma mən onu musiqimlə deyirəm. İnsanların ürəyinə biraz həlim gəlir, insanların sakitləşirlər. Bunları insanları sakitləşdirirəm. Yəni, bu mütləq. Ona görə də yanvar hadisələrində mənim bütün çaldığım muğamların hamısını səsləndirirlər. Bayatçürd nədir? Bayatçürd fəryatdır. Ana fəryat qoparır. Balası düşüb dəryada boğulur, ana qalıb tək sahildə, o başa, bu başa çırpınır ki, balasını xilas eləsin, eləyə bilmir. Ana özünü dərhal atır balasını arxasınca, deməli, dəryada çarpışırlar. Cəhd faydasızdır. Bax, belə şeyləri mən beynimə gətirirəm, bunları onun üçün də yazıram. Kamil müəllim, bütün muğamları mən eləmişəm belə. Kamil müəllim, deməli, mən baxıram sizin haqqınızda yazılan kitablara. Orada kifayət qədər böyük sənətkarlarımız, yəni dünya şöhrətli sənətkarlarımız sizin haqqınızda sözlər deyib. Rəşid Beybudov, Arif Məlikov, Fikrət Əmirov, Niyazi, yəni hələ bu adlar kifayətdir ki, bəli, Qara Qarayev kifayətdir ki, artıq biz orada onların o sizin barənizə söylədikləri fikirlərdə sizin bir obrazınızı görürük. Axtardım sözün düzü, solo qabı ifaçıları tapa bilmədim. Yəni, yoxdur. Aha, bu nəyə görədir? Çətindir bu alət? Yox, bir də ifaçıdan asılıdır. Bir dəfə mən Bəxtiyar Vahabzadəyə dedim ki, Bəxtiyar müəllim, məni imkan vermirlər ki, bu alətdə mən öz sözümü deyim də. Niyə qoymurdular kamilərimi? Dedim, mənə deyirlər ki, yox, bu Avropa alətidir, bu olmaz. Amma əslində bu qabı şərq mənşəli, şərqdə yaranıb. 15-16-cı əsrdə bunu Avropalılar götürüblər, salıblar, təkmilləşdiriblər, salıblar simfonik orkestrin tərkibinə. Bu şəhərdə yaranıb bu alət. Buna
demək lazım. Ona görə istəyirlər, gözdən salsınlar bunu. Gördülər, əla... Sovet dönəmində belə idi. Hə. Aha. Gördülər ki, bu alətdə initilik var. Bu alətdə sən elə bir danışır alət səninlə. Sən sözlü deyirsən, ürəyi boşalda bilirsən bu alətlə. Mən tamamilə helə olmuşam. Ona görə də mən başqa alətlərdə də çalmışam. Amma gördüm ürəyimi ancaq istəyirəm ki, mən bu alətdə tapdım, ürəyimi boşaldım. Siz elə bil ki, həqiqətləri məhz dünya səviyyəsində qəbul edilən bir musiqi alətinin dili ilə çatdırdınız. Yəni, bəli, sırf şərq, bəli, yox, dünya alətinin dili ilə çatdırdınız. Bəs Kəmil bəy, deyirsiniz ki, mane olurdular qaboya. Yəni, o vaxt Sovet dönəmində qaboy qadağada idi, amma sizin kifayət qədər yazılarınız olubdur. Qaboy belədir ki, mən bayaqları dedim ki, bu aləti, mən səsini ki, muğam ki, çaldım burada, səsini eşitdirdim, xalq sevdi məni. Ondan sonra obrislar da bəziləri düşdülər, getdilər, hərisi bir dənə alət aldılar, düşdülər ortalığa ki, çalsınlar. Bəs Əlbaba Məmmədov bizim gözəl... Onun da sizin haqqınızda fikirləri var, bəli. Qayıtı dedi ki, çoxları istədilər, kamil olsunlar, amma ola bilmədilər. İndiyə kimi çalışırlar. Kamil qaldı tək, yoxdur. İkinci belə bir sənətkar gəlməyəcək. Bunu Heydər Əliyev də deyib. Bu sənətkarı qorumaq lazımdır. İkinci belə sənətkar olmayacaq. Ümumili liderimiz Heydər Əliyevin adını çəkdiniz. Bəli. Və qeyd elədiniz ki, Heydər Əliyev sizin sənətinizə doğrudan da çox böyük qiymət verib. Bəli. Müsahibələrinizin birində oxumuşdum ki, Heydər Əliyev sizin musiqilərinizdən biri haqqında danışanda deyib ki, elə bil Azərbaycanın xəritəsi canlanır gözümün qabağında. Bəli. İstəyirəm, o barədə biraz danışaq. Söhbət hansı musiqidən gedirdi? Heydər Əliyev ümumiyyətlə incəsənəti çox sevən adam olub. Nə qədər bizim incəsənət xadimlərinə o ordenlər bəxş edib, nə qədər onların nə bilim həyatları haqqında verilişlər aparıb, göstərişlər verib. Yəni, çox qiymətləndirirdi. O cümlədən mənim də sənətimə böyük qiymət verirdi. Deyirdi ki, mənim Kamilin mən Azərbaycan tərənələrinə ona həsr... Azərbaycan tərənələrindən söhbət gedirmiş. Deməli, mən onun müdürüşlüyünü, onun uzaq görənliyini görəndən sonra onun xidmətlərini ki, gördüm, xalqımıza nə qədər xidmət göstərən bir şəxsiyyətdir bu. Əsr şəxsiyyət budur. Mən onun üçün də ona görə dedim, mən şair deyirəm, sözlə deyim, qoy dedim bir musiqi bəstəliyim. Musiqi ilə mən özüm ona həsr edeyim. Heydər Əliyevə, Sovet dövründə hətta. Heydər Əliyevə həsr edeyim. Fikirləşdim, gördüm ki, mənə bir ritmik bir musiqi gəlir. Azərbaycan təranələrini mən ona həsr elədim. Ümumili liderə həsr olunub bu musiqi. Bəli, mənim musiqimdir. Deməli, onu mən... Heydər Əliyev onu dinləyəndə o vaxtı disk vardı, belə disk yox, kasetlər vardı da. Bir günləri Gülarə xanımda mən işləyirdim, Gülarə xanımansam. Gülarə xanım dedi ki, Heydər müəllim deyir, xoş deyir, istəyir ki, o musiqiyə qulaq atsın. Sənin Azərbaycan tərənələri. Mən bir dənə onu yazdım, verdim Gülarəyə. Verdi Zərifə xanıma, bacısına, böyük bacısı idi, Heydər Əliyevin xanımı. Zərifə xanım Əliyeva. Göndərdi ona, qulaq asır, deyir, hər gündür qulaq asırdı ona. O qədər ona ləzzət vermişdi ki, adını da qoydum Azərbaycan tərənələrini. Aha. Mən. Sonra mən görüşlərin birində qayıtı dedi ki, Cəllov, mənə Cəllov deyirdi.
o Azərbaycan təranələrini sən nə gözəl yaratmışsan, nə gözəl sənin musiqindir. Dedim, bəli, mən sizə həsr eləmişəm onu. Qayət çox gözəldir, çox. Siz deyirsiniz ki, həmin musiqi hazırda başqa ad altında təqdim olunur tamaşaçılara, dinləyicilərə, bəzən daha doğrusu. Xüsusən də bu mərasimlərdə, el şənliklərində olur. Niyə belədir? Bəziləri adlarını dəyişirlər, başqa adla onu yayırlar. Bəlkə cəmanda, bilmirlər, marifsizdirlər. Bilmirlər ki, bu nə musiqisidir, bu nədir? Mən sizi başqa ölkələrin adlarını deyirlər ki, məsələn, İran musiqisi, İran təranələri. İran təranələri, bəli, məşhur. Eşidmişəm mən, xalqdan eşidirəm. Amma bu Azərbaycan təranələridir. Bu Azərbaycan təranələridir. Özü də sırf bu mənim musiqimdir. Kamil müəllim, belə deyək ki, siz Avropa aləti kimi hesab edilən bir musiqi alətini əslində milliləşdirdiniz, azərbaycanlaşdırdınız, onu yenidən şərqə, Azərbaycana qaytardınız, belə deyək. Ümumiyyətlə kəmiyyəm, neçə ildir məşğul olsunuz qaboyla, bu sənətlə? Nə bilim, demək olar bir 60 ildir, bəlkə də çox, 70 ildir. Mən elə 14 yaşından başlamışam. Qaboyla məşğul olmağa. Ancaq qaboyda ifa eləmişsiniz, yoxsa başqa musiqi alətləri də olur? Başqa musiqi alətlərini də eləmişəm. Bəs niyə məhz qaboyu seçdiniz? Məhz o qeyd etdiyiniz səbəblərə görə, yoxsa yenilik axtarırdınız? Fikirləşdim ki, hər bir musiqi alətində ürəyin deyə bilərsən, onun da yeri var. Ancaq ki, bu alətdə düzü nə qədər çətin olsa, mən illərlə, aylarla çalışmışam ki, məsələn, çargah muamili mən belə çalmalıyam, özümləşdirməliyəm. Özünüz, öz üslubunuzu yaratmışsınız. Mən heç kimə bənzər bir iş görməmişəm, heç kimin çalğılarına dəyməmişəm, heç kimdən bir dənə səs də toplamamışam. Hamısını özü beynimdə, özümün istədiyim kimi öz improvizəvizi qoymuşsunuz. Ürəyimdən nə gəlib, onları mən qoymuşam ortalığa. Kəmməm, Zəminxarədə bizim o muğamlarımızın şöbələri var da. Yəni, orada belə deyək, Zəminxarə tək bir muğamın üstündədir, yoxsa ora çalışsınız, başqa elementlər də qatarsınız? Şur muğamına aid olan bir muğamdır. Şur muğamın içərisində gedir, Hicaz gedir orada. Bəli. Hicazdan sonra Zəminxara ki, oradan bir balacı şöbədir. Oradan mən götürmüşəm onu. Artıq özünüz improvizə eləmişsiniz. Özünü, onu genişləndirmişəm, eləmişəm bu cür. Gördüm ki, bu ürəyə yaxındır. İnsanlara təhsilini gətirir, insanları fikirə fikirləşir ki, yaxşı insanları yaxşılığa doğru aparır. Yəni, sonu bütün hallarda yaxşıdır. Xeyliyə aparır. Ona görə mən bunu götürdüm, çaldım. Kəmiyyəm, ardıcılarınız var, yoxsa necə? Olmayacaq. Niyə olmayacaq? İstəmirsiniz, yoxsa çətin də ona görə? Mənim ardıcılarım bir neçəsi ilə mən məşğul oldum. Gördüm ki, bunlar bacarmayacaqlar. Bəzilər elə bilir ki, mən paxıllıq edirəm, xeyr. Mən istəyərdim ki, biri də çıxsın ortalığa. 60 ildir mən çalıram, məsələn, bunu cəmat. Hərəsi getdi, bir dənə alət tapdı, gətirdi, çaldı. Hər çalışdılar, bir şey alınmadı. Belə çıxır ki, qaboy bütün nəfəs alətlərindən ən çətini və ən mürəkkəbidir. Bəli. Çox çətindir. O, bilirsiniz, hər alətin öz çətinliyi var. Gəri sən ifaçı gəri tapmalıdır da, o nədir? Məni çoxları o vaxtı istədilər bu alətdən ayırsınlar, deməli, bunu tamam yox eləsinlər. Mən başıma işlər gəlib. Elə belə gəlib çıxmıb ortalığa, mənə çox zərbələr deyib bu barədə, çox zərbələr deyib.
Onunla belə mən əlimdən qoya bilməmişəm o aləti yerə. Yenə demişəm, mən istədiyimi eləməliyəm, bu alətdə çalmalıyam. Bir dənə şey deyim. Bəli, buyurun. Bizim muğamlarımız vaxt vardı ki, əldən çıxacaqdı. Aha. Muğamlarımız itib batırdı. Yaddan çıxacaqdı. Allah bizim mehriban xanıma can sağlığı versin ki, mən onu qoy deyim. Mən onun qarşısında baş əyirəm. Muğamlarımızı gətirdi, gəldi. Muğam müsabiqələri, beynəlxalq səviyyə qaldırdı. Muğam evi tikdi, tikdirdi. Ondan sonra bütün cavanlar, indi eşidirsən ki, hamısı cavanlar muğamatı oxuyurlar, bilirlər. Kifayət qədər məşhurlaşdırdı muğamı, bəli. Siz görün ki, Mehriban xanım UNESCO-nun Musiqi Şurası tərəfindən bizim muğamlarımızı təsdiq elədi. Bu muğam Azərbaycanındır. Onun mən təşəkkürümü bildirirəm. Mehriban xanımı Allah ömür versin ona. O muğamları gətirdi, gəldi, təsdiq elətdirdi UNESCO-nun Musiqi Şurasında. Bəli. Bu Azərbaycanın musiqisidir. İndi heç kim deyə, heç bir millət deyə bilməz ki, muğamları bizimdir. Kamil bəyəm, təşəkkür edirik. İlk növbədə Səmin Xariyə görə, Azərbaycan xalqına bəxş etdiyiniz əfsanəvi musiqiyə görə. Və təbii ki, bugünkü maraqlı müsahibəyə görə, çünki doğrudan da çox səmimi və həddən artıq maraqlı oldu söhbətimiz. Real TV-də Azərbaycanın xalq artisti, əfsanəvi qaboy ifaçısı Kamil Cəllovun profili idi. Sağ olun.